İkinci Qarabağ müharibəsindən əvvəl və post müharibə dövründə Ermənistan cəmiyyətində, konkret olaraq əhali arasında, mediada Azərbaycana qarşı düşmən münasibət sərgilənir. Ksenofobiya, ədavət dilindən istifadə olunur, Azərbaycanofobiya meyilləri genişlənir. Bu fikirlər Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin Ermənistanda Azərbaycanofobiya, ermənilərin müharibədən əvvəlki və post müharibə dövründəki ritorikasında nifrət nitqi adlı hesabatında yer alıb. Mərkəzin idarə heyətinin sədri Fərid Şəfiyev rus dilində hazırlanan hesabatı ictimaiyyətə təqdim etdi. Ermənistanda erməni dilində mənbələrə biz əsaslandırmışıq bu araşdırmanı. Azərbaycana vaxtaşırı Azərbaycana qarşı həm Ermənistan tərəfindən, həm bəzi qərb institutlar tərəfindən müvafiq ittihamlar irəli sürülür. Nifrət ifadələri, nifrət nitqi, Azərbaycanofobiya, ksenofobiya, millətçilik, şovinizm Ermənistanda daha belə deyək müteşekkil şəkildə aparılır. Bizim mədəniyyət irsimiz tamamilə məhv edilmişdi. Bu da ondan irəli gəlir. Müharibədən sonra təbii ki problemlər qalmaqdadır və biz çalışmalıyıq ki bu erməni millətçiliyi, bu erməni şovinizmi bir də baş qaldırmasın. Artıq Ermənistan uduzurdu. Hamıya bəlli idi ki oktyabrın ayının ortalarındakı Ermənistan ordusu məğlub olur. Amma Ermənistan cəmiyyəti, biz o zaman izləyirdik sosial şəbəkələri, o dərəcədə bu mifologiyaya inanırdılar ki, bunlar hətta gəndə Azərbaycan deməli, mətbuatdan olan məlumatını qəbul etmirlər. O dərəcədə bunlar öz mifologiyasına inanırdılar. Bildirildi ki, nifrət nitqi hökumət səviyyəsində təbliğ olunur. Məsələn, Nikol Paşinyan ilk dövrlərdə fərqli fikirlər səsləndirsə də, bir neçə aydan sonra onun da bu kampaniyanın davamçısı olduğu üzə çıxdı. Ona görə də mərkəzin hazırladığı hesabat reallıqları əks etdirəcək. Amma ondan əvvəl də, yəni ki, bu trendi başlayan Robert Kaçeryan idi. Robert Kaçeryan hakimiyyətə gələndə elə 2001-ci ildə qeyd etmişdi ki, ermənilər və azərbaycanlılar bir-birinə uyğun xalq deyirlər. Bunun ifadələri hətta o zaman Avropa Şurasının prezidenti Walter Schwimmer pisləmişdi. Ermənistanı bir xristiyan dünyasının forpostu qələmə vermək istəyirlər və bu xüsusən mən qeyd etmək istərdim ki, müəyyən dərəcədə buna müvəffəq olublar. Qərb xüsusən, belə deyək, ictimaiyyəti, qərb mediasını bu mifologiya, bu ksenofobik narrativi qəbul eləyir. Biz görürük ki, məsəl üçün, bu erməni kilisələrlə bağlı nə dərəcədə qərb mediası, deməli, gündəmdə saxlayır bu məsələni. Hətta araşdırmanın tezliklə ingilis dilinə tərcümə olunaraq daha geniş oxucu kütləsinə çatdırılması nəzərdə tutulur.